Bu payız nəfəsin ağır oldu. Qəm yağdı göylərdən yerlərə doldu. Ana fəryad etdi, ağı söylədi. Dinlədim, dinlədim mən onu, bağrım göylədi. Anan necə dözsün, ay oğul sənsiz. Qəlbinə həsrətin od salar səssiz. Kül oldu ümidi, oldu qəmxanə. Yoxluğun könlünü qoydu bir anə. Bu yaşda ağardı qəmli telləri. Sinələr dağladı dərdli sözləri. Bir ana dərdinə biz şərik olduq. Biz buna dözməyib bir gül tək solduq. Toxunmasın sənə mənim sözlərim. Ay oğul, dərdindən yandı ürəyim. İbrahim, peyğəmbər qonağısan sən. Bir nəslin, bir kökün övladısan sən. Şəhidliyi zirvəndə gül bitsə solmaz. Şəhidlər olmasa, vətən də olmaz. Haqqını halal et, igid şəhidim. Səninlə fəxr edir doğma vətənim. Haqqını halal et, igid şəhidim. Səninlə fəxr edir doğma vətənim.